Bəli, COVID-19-la mübarizə çərçivəsində aparılan tədbirlərə baxmayaraq negatif hallar yenə də var. Saxta COVID pasportları verənlər aşkarlanıb. Paytaxt ərazisində bir neçə tibb müəssisəsində vətəndaşların vaksinasiyadan keçmədən e-təbib elektron sistemində güya peyvənd olmaları ilə bağlı məlumatların daxil olduğu və saxta COVID pasportu ilə təmin edildikləri üzə çıxıb. Bu barədə Daxili İşlər Nazirliyi və Baş Prokurorluq birgə məlumat yayıb. Maraqlıdır, ümumiyyətlə poliklinikalarda mərkəzləşdirilmiş İş nəzarət sistemi var mı? Yoxsa bu məsələ elə tibb bacılarının insafına qalıb? Tibb məsələlərində vaksinasiya prosesində saxtakarlığa necə yol verilir? Nüranəni eşidək. Vətəndaşlara saxta sənəd verilməsi halları Xəzər rayonu Binə qəsəbəsində yerləşən 29 saylı Birləşmiş Şəhər Xəstəxanasında, Səbai rayonunda yerləşən 33 saylı şəhər poliklinikasında, Sabunçu rayonu Maşdağa qəsəbəsində yerləşən 7 saylı Birləşmiş Şəhər Xəstəxanası və Yasama rayonunda yerləşən 3 saylı şəhər poliklinikasında aşkar edilib. Həmin müəssisələrdə çalışan tibb bacıları və kompüter qeydiyyatçıları müəyyən miqdar pul müqabilində vaksinasiyadan keçməyən vətəndaşların adlarını portala əlavə edərək onlara saxta COVID pasportu təqdim ediblər. 29 saylı şəhər Birləşmiş Şəhər Xəstəxanasında işləyən tanışın vasitəsilə vətəndaşlara xəstəxanaya getmədən vaksin pasportu satırdım. Bu gündə COVID-19 pasportunu vətəndaşa satarkən polis tərəfindən saxlanmışam. Vətəndaş elinin vasitəsilə vətəndaşlara vaksin olmadan, xəstəxanaya gəlmədən vaksin pasportu vermişəm. 50 manatdan 300 manata qədər pul verməklə həyata keçirilən saxtakarlıqdan xəstəxanaya gəlmədən belə yararlananlar olub. Bu müəssisələrdən biri də Yasama rayonu 3 saylı şəhər poliklinikasıdır. Yasama rayon 3 saylı şəhər poliklinikasının qarşısındayıq. Burada vaksinasiya prosesi necə aparılır, hansı nəzarət tədbirləri var, ümumiyyətlə nəzarət edilirmi, edilirsə hansı formada edilir, onunla bağlı maraqlanacaq, indi isə daxil oluruq içəri. Əslində elə peyvənd otağının qarşısında vəziyyət agah olur. Nə bir müşahidə kamerası, nə də hər hansı fiziki nəzarət gözə dəyir. Peyvənd otağına daxil oluruq. Gördüyünüz kimi bu otaqda da heç bir müşahidə kamerası yoxdur, heç bir nəzarət təşkil edilməyib. Cəmi 2 nəfər tibb bacısı var, hansı ki onların biri qeydiyyatla, digəri isə peyvəndləmə ilə məşğul olur. Tibb müəssisəsinin baş həkimi isə gördüklərinizə inanmayın deyib, vaksin kabinetlərinə tam nəzarət olunduğunu iddia edir. Mən özüm, müavinlər, şöbə müdürləri, baş tibb bacısı növbəli şəkildə biz nəzarət edirik. Vaksinasiya aparılan bir çox tibb müəssisələrində də oxşar halı yaşanır. Vətəndaşların peyvənd otağına daxil olmalarına, insanlar arasında sıxlıq və sosial məsafə hallarına nəzarət edilmir. Video müşahidədən isə söhbət belə gedə bilməz. Hazırda olduğumuz Yeni Yasamalda yerləşən 39 saylı poliklinikada da eyni vəziyyət müşahidə olunur. Gördüyünüz kimi heç bir müşahidə kamerası yoxdur və sadəcə bir tibb bacısı var və o da peyvəndləmə ilə məşğul olur. Bir sözlə, cəmiyyət arasında deyildiyi kimi, vaksinin bədənə deyil, pambığa vurulması üçün bir çox məntəqələrdə münbit şərait var. Saxtakarlığa yol verilməməsi qalır sadəcə tibbiçilərinin və əlbəttə ki, vətəndaşın vicdanına. Nurani İbrahimli, Cavad Qədirov, ARB Xəbər.